vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir, amma sizin yaxın yarım dəqiqə ərzində imkan var cavab verməyinizə. Buyurun, çünki adınız çəkildi o baxımdan. Sevim xanım, birisi, and olsa Allah'a, mən Hafiz Hacıyevlə heç bir zaman görüşməmişəm. İkincisi, heç bir zaman mən öpərəm olsaydı, həyatda yaşasaydı. Bizə dəyəcə, Atan bəy, Targovluda bizə dəyəcə. Targovluda aptekin qabağında saat 9-da. Bir dəqiqə, bir dəqiqə, Atan, bir dəqiqə. Biz sənin o maşinliyini keçməz. Biz sənə çox zəhət dönüş. Sən gedir o prezidenti də biabr elədir. Getdin Erməniyə də getdin, güvəçil şey edin. Sənin o maşinliyini keçməz. Bu xalq da bu maşinliklərin axırına çıxacaqdır. Sənin ki, o maşinliklər, sən Targovluda gəldin mənim... Targovluda, Ata, sən gəldin Targovluda mənim əlimdən öptün. Aptekin yanında nə dedin? Yox, da sana sual verirəm. Sənə sual verirəm, Ata. Sən necə işirsən ki? Sən indi necə işirsən? Ata, atasan, patasan, sən bu milləti polislə barava gedib küçələrdə döyənlərdən birisən. Sənə bu xalq öz cəzasını verəcəkdir. Sən elə düşünmə ki, getdin prezidentlə xaricdə bir dənə şəkil çəkdirdin. Gəlib bu millətin içində polis deyiləkdən. Gel kimlə məşğul, səni kim Azərbaycan xalqın, Azərbaycan dövləti sənin ümidinə qalmır. Ondan o dövlət başına kül olsun ki, sənin kim bir maşinlikin ümidinə qalıbdır. Gel kimlə məşğul sən. Sən gedib o cəmaatı polislərin əlindən, mən xaric deyilirəm yoldaşlardan, bunun o cəmaatın əlindən tutub o polislərə təhvil verməsini göstərin. Ay, davrın ismətin olsun, sən gəldin mənim yanıma, sən nə danışdın? Sən mənim yanıma gəldin, nə dedin? Dedin ki, mənə falan kəsinlə tanış elə. Yoxsa sual verirəm, gəldin mənim yanıma, sən azadlıq prosesində, sən gəldin mənə nə dedin? Sonra mənə zəng elədin, həmin zəngi çıxdı, mən telefonu bağlamışam, çıxardım qamortuya. Ay, olsun, bəs davrın ismətinə utanmırsan, geç olmasın. Getdin, erməni paşiryanında Azərbaycanı biabr elədin. Getdin, yalanla prezidentdən orada bir dənə qabağa düşdün, şəkil çəkdirdin. Gəlirsən küçələrdə gedib polislə birləşib bu xalqı aparıb qısasından tutursan. Sən yaraşmırsan ki, bilmir, sənin keçmişin kimdən ibarətdir. Mən sənə kərimə varizat deyiləm, gedəsən bir şey deyəsən. Ağlın olsun, ağlın başına top elə. Mən xahiş edirəm bunun. Gəlsin, lağva istənilən vaxtı burada bir oturaq durar. Ata bəy, mən eşitmişsiniz. Gəlsin, istənilən vaxtı burada oturaq söhbət edirək. Ağrın ismətin olsun, get maşinin günü başqa yerdir. Ata bu xalqa sən dəhk keçənməzsən, bu xalqın layiqətli olanları var. Sən get bu polislərə yardım elə, maşinliklini başqa yerdə elə. Gələrsən, nə vaxt istəsən, gələrsən burada oturalım söhbət edək. Nə vaxt parayın istəyir, gələrsən söhbət edək. Ata bəy, mən eşidirsiniz, sizin təhsiniz də getdi, parayı olaraq, Hafiz bəy də cavab verir. Sən ot yerində, zəhəli çox zəhət döylük. Dedat təklif edir. Gələrsən, nə vaxt istəsən, gələrsən otur söhbət edək. Sən gələrsən söhbət edək. Gələrsən söhbət edək. Ata, gələrsən söhbət, mən sənə Paşinyan deyiləm, gələrsən əlindən öpəsən. Gel işinə məşğul ol. Get başqa yerdə maşinliklə məşğul ol. Yer işinə Azərbaycan xalqı Absaciyevi çox gözəl tanır. Şeydə gəlib mənim əlimdən öpdün sən. Targovla, yanımda mənim mavinim olubdu. Keçmiş baş prokurorun işçisi olubdu. Sən get ayrı yerdə rüşvət, başqa yerdə maşinliklə dələb uzunla məşğul ol. Sən gəlib... İcazənizlə, bir tək kəlmə də bu desin. Yox, onun mənavatı yoxdur bu xalqa söz deməyə. O əsgər analarını sürüyəndə onun mənavatı yoxdur. Onun mənavatı yoxdur. O gedir orada burada onun bunun yanında şəkil çəkir mənə. Sən getdin, prezidenti də biabr elədin sən. Sənə ehtiyac yoxdur, prezidentin sənə ehtiyacı yoxdur. O ki yerində, hayasızın biri hayasız. Avrın ismətin olsun, mənliyin olsun sənin. Sən əsgər şəhid ailələrini getdin. Sən Belxar Bancın, Milli Bancın yanında sürdün. Sən hamısı bunlar durur. O ki yerində. Yer işinə məşğul. Sən işinə məşğul git. Gel işinə məşğul. Sən mövzunu yayındırma. Millətin mövzusu yayılmasıdır. Mən sizi eşitdim. Nə vaxt gəlmək istəyirsən, gəl oturaq. Ketəkət söhbətimiz edək. Sən kimsən axı? Sən uşağı gəlib indi Hafizəciyirlə gəlib şey edək. Yer işinə məşğul yeri. Sən get o şəhid ailələrinin ahını alə sən qoyur. Sən xanma xaric edəm onu maşinini kimi səsini. Mən sağollaşım, bir dəfə siz icazə verin, bir saniyə. Yox, heç olmaz Mənlə müsaadəmi get götür. Bir ayrı işlə məşğul. Yer işinə məşğul. Yer, gedəli eləmə, yer. Yer, gedəli eləmə, yer. Sənin Azərbaycan tarixində sənin yerin yoxdur. Ata bəy, boş-boş danışma. Boş-boş danışma. Biz sağollaşalım. Ata bəy, mən sizə eşitdim. Tamaşaçılar da sizə eşitdim. Bu avaranın xalqın içində bu bütün. Aha, indi icazə. Eləməyə dəyməz. Eşitirsiniz mi? Ya bu gedib onu bunu döyəcək, gedib orada-burada qaçacaq, gedəcək, prezidentdən bir şəkil çəkdirəcək, düşəcək, millətin canına pul yığacaqdır. Görün nə vicdan, avrınız, ismətiniz yoxdur. Bu hardan çıxıbdır, gəl, jurnalist olur.
olur. Gəh nə bilim, getdi Şəkil çəkdirdi, getdi Paşinyana sual verdi, görək ki, bizi şey elədi. Yaxşı, davay, səsini kəs, qoy işimizlə məşğul olaq, davay. Tamam, atabəyə, mən sizə təşəkkür edirəm, etkinizdən məşğul olaq. Yer bir işinə məşğul olaq, sənin kimi gədələrin Azərbaycanda yeri yoxdur. Sən ağırlı uşaq uşağa verəm. Sən ağırlı uşaq uşağa verəm. Mən sizə təşəkkür edirəm, ama sizə bir debat təklifini təşəkkür edirəm. Başqa yerdə özünə müştərəkdir. Şimdən